Masatlı rayonu 252. Bəli. Axtarıram qardaşımı, Natiq Məmmədov Əvəzoğlu. Ayın 16-sı Bakı şəhərində yoxa çıxıb. 102-yə məlumat vermişik. İstər axtarırlar, heç bir məlumat yoxdur. 200 aradandır, 52 yaşı var. Ziyalı adamdır. Cənub bölgəsində Avçular Birliyin sədri işləyir. Xahiş edirik, görənlərdən bizə kömək eləsinlər, qardaşımızı tapmaq üçün. Hansı rayonun Avçular Birliyin sədri? Cənub bölgə. Cənub bölgə. Çoxdan itibdir? Ayın 16-sından. Məlumat vermişsiniz, xəbər yoxdur. Bəli, bütün məlumatlar verilib 102 xidmətinə. Hal-hazırda 1400 bölməsində Xətai rayonunda iş edir, araşdırırlar. Amma heç bir məlumat yoxdur. Hətta o gəlib səviyyə çıxmışıq ki, düşmüşük xəstəxanaları morqlar axtırır, özümüz şəxsən. Polislər bir tərəfdən, biz bir tərəfdən. Xahiş edirik, bizə kömək eləyəsiniz bu adı.